İsveç Türkiye'de dələduzluğa görə axtarılan 35 yaşlı Okan Kaleni ekstradisiya etmək qərarına gəlib. Dələduzluğa görə ittiham olunan Okan Kale 2012-ci ildə İsveçə sığınacaq üçün müraciət etmişdi. Lakin onun müraciəti o vaxt rədd edilmişdi. Bundan sonra o İtaliyada 2 il müddətinə müvəqqəti yaşama icazəsi alıb. 2016-cı ildə isə dinini və adını dəyişdirməndən sonra İsveçdə vətəndaşlıq ala bilib. 5 ildən sonra isə Türkiyə Interpol vasitəsilə İsveç rəsmiləri ilə əlaqə saxlayaraq onun saxlanmasına nail olub. İsveçin Ədliyyə və Daxili İşlər Naziri Morgan Johansson Ali Məhkəmənin qərarının qiymətləndirərkən bunun adi bir vəziyyət olduğunu diqqətə çatdırıb.